Bu diyarın fərqli flora və faunası, insanları, adətləri, mətbəxi və həyat tərzi var. Mənbələrə görə bu ərazidə neolit dövründən başlayaraq insan məskənləri olub. O vaxtlar dənizin yaxınlığında Lənkəran çayın sahilində dördbucaqlı şəkildə iki gülləli qala tikilib. Burada hər şey göz və könül oxşuyur. Xanlara layiq bu şəhəri Xan Lənkəran da adlandırırlar. Bu bölgə həm də cəsarətli, məğrur və igid şəxsiyyətlərin vətənidir. Qala Talış xanlığında vacib müdafiə istehkamlarından biri kimi tanınmışdı. Onun divarları öz iri formaları və möhkəm çıxıntı sıraları ilə böyük təəssürat oyadır.